Bugün Azərbaycan Xalq Cəbhəsi Partiyası Bakı Şəhər İcra Hakimiyyətinin qarşısına aksiya təyin olunub. Aksiyada əsas məqsəd sərbəst toplaşmaq azadlığının bərpa edilməsi. Bildiyiniz kimi dəfələrlə Bakı Şəhər İcra Hakimiyyətinə miting piket keçirilməsi ilə bağlı müraciətlər olur və hər dəfə də məqsədə müvafiq hesab edilməyərək aksiyalara icazə verilmir. Bugün növbəti aksiya təyin olunub. Aksiyanın əsas şərtlərindən biri qeyd etdiyimiz kimi sərbəst toplaşmaq azadlığı olsa da digər aktual məsələlər, insan hüquqları ilə bağlı məsələlər də aksiyanın gündəliyinə salınıb. Onlardan siyasi məhbuslara azadlıq tələb olunması, quru sərhədlərinin açılması, siyasi partiyalara qarşı repressiyalara son qoyulması və digər məsələlər müraciətdə öz əksini tapıb və bununla bağlı Bakı Şəhər İcra Hakimiyyətinə müraciət olunmuşdu. İndi hal-hazırda aksiya başlamasa da artıq saxlanılanlar var. Gördüyünüz kimi sanki fövqəladə vəziyyətdir. Hər tərəf mülki və polislərlə, mülki geyimli və formalı polislərlə əhatə olunub. İndicə məlumat verildi ki, AXCP rəyasət heyətinin üzvü. Formasını necə keçirdi? Vahid Mirələm, Məhərrəmli saxlanılıb. İndi biz Bakı Şəhər İcra Hakimiyyətinə tərəf gedirik. Bakı Şəhər İcra Hakimiyyətinə tərəf yollar tam bağlıdır. Aksiyanın elan olunması vaxtı hələ var. Yəni, aksiya bildiyiniz kimi saat 4-də elan olunur. Deməli, Bakı Şəhər İcra Hakimiyyətinin yerləşdiyi İstiqlaliyyət küçəsindəki Bakı idarəsinə gedən yol, bütün yollar, yəni küçələrin bütün girişlərində postlar qurulub. İnsanları Bakı Soveti metrosuna tərəf buraxmırlar. Yəni bunlar gördüyünüz kimi tələbələr, aksiya iştirakçısı olmayan şəxslərdir. Onları buradan yol kəsilərək bu istiqamətə qoymurlar. Bax.
bütün girişler belədir her tərəfdə. Yəni bu istiqamətə insanları bırakmırlar. Vahid Məhərrəmli artık polis maşınıyla hansısa bölmeye aparılır. Yani onun yanında aksiya başlamamışlar, jurnalistler de olur, onlar bildirdi. Bakı Şəhər İcra Hakimiyyətinin binası isə xüsusilə qorunur. Gördüyünüz kimi Daxili İşlər Nazirliyinin əməkdaşları, yüksək rütbəli əməkdaşları. Bayaq göstərdiyiniz kimi bağlama nöqtəsini kontrolda saxlayırlar. Hətta kənarda 2-3 nəfər vətəndaş toplaşan kimi xüsusi göstəriş verilir ki, onları əraziden uzaqlaşdırsınlar. Bunlar da aksiya iştirakçılarıdır. Gözləyirlər zaman gələn kimi indi aksiyaya qoşulacaqlar. Bunlar həmişə aksiyada fəal iştirak edirlər. Gördüyünüz bu vətəndaşlar. Gənc olsalar bütün aksiyalarda iştirak edirlər. Parka,
Bəy, aksiya başlanmasına xeyli var. Müşahidələriniz nə göstərir? Yenicə aksiya təyin olunan yerə gəlmişik. Hər halda gedişata uyğun olaraq, müdafiə xəttləri olaraq bölgəyimiz olacaq. Amma təbii sərbəst toplaşmaya bir normal zəmin şəraiti gözləmirik. Gözləyək. Artık saklananlar var. Aksiya başlamamak lazım. Aralaşın. Aralaşın Zeynep. Diyor ki hanım apartıya Zeynep. Aralaşın orada herhalde. Koşup gelir adam apartıya. Erazinden aralaşın. Nasıl talep yapmışlar? Apar. Ağır aparırsan. Yok niye aparırsan? Yok niye aparırsan? Ay hanım zor tatlı Hal-hazırda Azərbaycan Demokratik Rifah Partiyasının 3 fəal qadını həbs olundu. Onlar
avtobüs arasının verildi. Gelsin kenara, mani oluyor. Mani oluyor. Evvelce ağla pencere. Boşaldı buranın. Mide numayla mani oldu işimize. Mide numayla boşaldı mani oldu yere. Yenə də bir neçə qat AXCV fəalı bir qadında əksərətlə Sevinç xanım adlı xanım. Yox. Əziz izləyicilər, aksiya tam başlayana qədər canlı yayımız davam edəcək. Bizi izləyin. Daha bir post burada vurulu. Ben yolumu oradan bir gezmeliyim. Benim yolumu oradan da oradan da gezmeliyim. O ne demek ki?
Mən başa düşmürəm, baxın, niyə bağlayıblar. Mən mənə lazımdı oyunu getmək, ha? Hara yanaşır? O tərəf. Deyim, oraya keçə zəhmət olsun. O yüzden yol var da ya. Bəli, bəli, oradan keçə zəhmət olsun. Ələt olsun hakimiyyət! Ələt olsun hakimiyyət! Ələt olsun hakimiyyət! Kamera. Azad seçki. İlham Rəhdol, İlham Rəhdol. Bəsi bezik. Özünüzü nə qədim edir? Salim hocam hələ. Bağla, bağla. Aksiya iştirakçılarını 2-2, 3-3 bir yerə toplaşmağa qoymurlar. Hətta tək-tək səsin çıxardan adamları da dərhal gördüyünüz kimi maşına yığırlar. Bu dəfə digər taktika seçilib, hamısı avtobusa mindirilib. Metronun çıxışı da xüsusi nəzarətə götürülür. Yerlə düzə tuturlar. Elə kim 2-2, 3-3 adam qalır.
Bütün aksiyaların iştirakçısı olan Ziyafət xanım, o da həbs olundu. Yəni ərazidə şübhəli şəxs kimi kim varsa dərhal zorakılıqla avtobusa mindirilir. Azərbaycan Xalq Cəbhəsi partiyasının adı. Bax, bu Səmaya xanım Binəqədidən şikayətçidir. Hakimiyyətdən narazı şəxsdir. O da keçə gəlib, onu da dərhal həbs edərlər.
Elvan Quliyev Müsavat Partiyasının üzvü. O da saxlanıb. Aksiya iştirakçısı. Bırak sen deyirəm. Kesin, kesin. Özünüzü təqdim edin. Yol ver, yol ver, yol ver. Buraya gəlməkdən əksədiniz nədir? Yol ver, yol ver, yol ver. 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 Hanım polis, o suyu niye oraya koydunuz? Ah hanım. Hanım, o suyu niye oraya koydunuz? Siz numune olmalısınız. Siz işinizle. Siz numune olmalısınız. Suyu oraya niye koydunuz? Suyu niye oraya koydunuz? Su içir koyur oraya. Niye? Zibil kutusu var. Zibil kutusunu atma. Zibil atma. Zibil su da içir de. İçir de niye oraya koyuyor? Postu da içir. Buyurun keçin işinizle meşgul olun. Siz de işinizle meşgul olun. Güzel işimiz. Arazini zibillemiyor. Keçin zahmet olun. Rica. Nicar Hanım adlı bir polis. Polis leytenantı Nicar Hanım. Nicar Hanım siz müdahale ediyorsunuz. Arazinizi biliyorsunuz. Ben niye götürdünüz onu? O sudur, keçin. Cənab Palpukovnik, polislerinizi təlimatlandırın. Arazinizi biləməsinlər. Aksiya iştirakçılarının bir grubu da. Hanım, keçin bu yana, mani olmuyor. Bakın, bakın, bunu gözlerine bakın. Adam vuran polis. Ne yapıyorsun? Boşalt, boşalt, boşalt. Mani olmuyor, yolun üstünü bağlamak. Mani olmasın. Graktan. Mani olmasın. Graktan seç. Niye adamları vurur? Graktan. Niye jurnalistler el kaldırır? Bak size dinlet, şaşırır mısın? Jurnalistler niye el kaldırır? Keçin oradan. Keçin. Keçin, graktan seç. Merci tak bura. Yolu bağlamayız. Yolu bağlamayın, yolu bağlamayın. Beş defa. Bir cihana zahmet olur. Ayşe'nin. Yolda boşaltma. Yolda kral seçme bilir. Yolda kral seçme bilir. Rehmet olmasa kral seçti. Rehmet olmasa kral seçti. Siz müdahale edin.
Göründüğü gibi yolun o yüzünden insanları bu tarafa kesmeye imkan vermirler. Ne şeyim uçakta bir polislər adamı niyə yoxdur? Yolu bağlanması məsələsini sizdən soruşmaq. Aç deyiləm. Görürsən aksiyə. Getmək üçün 4 yeri fırlanmışıq. Siz sizlərin uzaqlaşın. Abalam, ne istiyorsunuz? Yolumuzu gitmeye koyuyoruz. Niye bağladı? Bu kadar konuşma. Vay vay, dehşet değil. Söz demek mümkün değil. Her gün 14 fırlanmışık bir yere, yerimize gitmek için. Səhərdən bunu fırlanıram, amma yol tapa bilmirəm ki, harasa gedib. Bu arada polis bura qonuzun olur. Niyə bağladın? Hanım, niyə bağladın? Hanım, niyə sözümüzü deyə bilmirik? Biz sözümüzü deyə bilmirik, bir şey ne bilmirik, ne olan şeydir? Bahalıqdır, pensiyon yoxdur, iş yoxdur, ne istəyirsiniz? Qoysan bir sözümüzü deyə. Bu cənəvarlı ölkədə yaşaya bilmirik. Havaqdaca ne olur, belə olacaq. Özümü təqdim edin, nəyə təqdim edin ki, Azərbaycan vətəndaşı. Azərbaycan vətəndaşı, bu günləri miyəndir? Yaşaya bilmirik, dolana bilmirik. Kızım bir deyip ya, ben o sözünü... Bak bunlar hamşa aksiyaya iştirak edin. Ben tutarsan, aç ama bunlar adamı öldürürler ama şey, bunlar bana tazik göstermeyin de. Aksiya iştirakçılarının bir grubu. Getirin bunu. Azadlık! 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 Oğlum, kalkomnik, polis kalkomnik. Aynı ama, polis kalkomnikine bakın. Polis kalkomnikine. Polis kalkomnik. Polis kalkomnik. Polis polkovnik! Polkovnik! Görün polkovnik! Polkovnik! Taşıyor taşıyor! Bahtiyar Hüseyinov! Nərmanov şöbəsinin fəali. Qoşa. Aksiya artıq baş tutmuş sayılır, artıqlaması ilə. Siz oynayın. Bu polkovnikə mütləq general verəcəklər bu günləri. Yolar. Bu polkovnikə mütləq general verəcəklər. Vilayət Eyvazov baxsın. Generallar layiq polkovnik. Geçmene.
aranızda olmaz. Hayır oğlum. Gire. Bala. Vatandaş yok ki bu ülkede. İş yok ki bu ülkede. Artık gördüğünüz gibi burada 50'ye yakın maşın var idi. Polis patrol maşınları onlardan 3-4 kalıp her 2-3 nəfərə bir polis aparırlar. Sizlara gelirsin. Bildiğim ara gelirsin. Gelin oradan yer altı çetide çetin. Hey böyle yer altı çetide. Yer altı çetide çetin. Çetin yer altı çetide. Çetin çetin. Kardeşim yer altı çetide. Yola sağ. Yola sağ çetide. 50 adam. Oradan gönderdiler. Oradan gönderdiler. Bire gidin. Oradan gönderdiler. Yolu başardı. Elinden de korkurlar. Valla elinden de korkurlar. Çok neyinecek bunlara görürler. Gözden elil. Gözden elildi. Elinden de korkurlar. Bir avrısı var o. Bir avrısı var. Valla bir avrısı. Aksiya maşının içinde devam edir. Maşının içinde devam edir. Kadınlar. Kadınlar aksiyanı maşının içinde devam ettirirler. Aksiyan maşının içinde kadınlar aksiyanı devam ettirir. Yaxşı təşkil eləmişdir. 5 Anan Erçivanlı. Anan Erçivanlı.
Meydan hakkımı kaytar. Vatandaşım sözüm var. Meydan hakkımı kaytar. Vatandaşım sözüm var. Meydan hakkımı kaytar. Vatandaşım sözüm var. Meydan hakkımı kaytar. Maşınları çatmıyor. Artık maşınları çatmıyor. Polis maşınları çatmıyor. Bakın. Polis maşınları çatmıyor. Muhabbet etsemizler. Artık bayağı gördüğünüz gibi burada biz xeyli maşın çekmişti. Her dese 30-40 nefer. Her maşında 2-3 nefer aparmakla indi artık maşın yoktu. Tutup kenarda saklayıblar. Aksiya iştirakçılarından Muhabbet etsemizi tanımıyor. Diğerlerini tanımıram. Yeni maşınlar getirirler. Resimde çağırdı lan. Artık bayağı dediğim gibi maşınlar boşalır. Şimdi təzə yeni maşınlar çağırdılar. Çıxma da yola da. Yolu çıx. Yola ver, çal içəri. Abisinə gəl. Sonuncu dövdü, çok var hele. Çok var hele. Siyasi var, sustan azıklı! Azerbaycan kaç tepesi parçası! Asıl sen seni. Ben de bir rastlamışım.
hanımları çağırın, hanımları, hanımları çağırın, hanımları. Yasama! Buradan çölmeyelim. İnsana insan münasebeti göstermiyorlar bunlar. Kudurgan kudurgan gelip gelip orada kıpalıklar yapsınlar. Ayşe sesi çok da kıyıda şu o. Ben Manila bugün sana gelmek için daha iyi bir yerde sana. Allah sana. Akar mıyım? Akar. Yolat, yolat. Zaman geldi de siz de benim kim olacağım? Good night.
Azadlığım! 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 Kadın polisler ve maşınları çatılır. Yolla, yolla! Kimdi, kimdi? Yolla, yolla! Nigar! Gözü yığıştır! Yüzden çok adam çağırmak seslendirir ve aksiya hala devam edir. Göründüğü kimi aksiya devam edir. Aksiya bir istiqamətdə artık yekunlaşmaq üzrədir. Bakı Şəhər İcra Hakimiyyətini biz digər tərəfinə yönəldirik. Burada da insanların qarşısını xeyri saxlayıblar. Bilir o. Bütün kinler
Deməli Bakı şəhər icra hakimiyyətinin yerləşdirdiyi İstiqlaliyyət küçəsinə bütün girişlərdə görürsünüz. Hər girişdə post-patrol maşınları qoyulub. Bütün yollar bağlanır. Bura isə İstiqlaliyyət küçəsinə mərkəzi Univermaq tərəfdən giriş hissədir. Burada bu hissədə də saxlayırlar bir nəfəri.
bize məlumat verilmiş ki, küçənin bu istiqamətindən də yürüyüş olunacaq, bir qrup aksiyası gələcək. Ancaq biz gələnə qədər artıq ya onlar həbs olunmuşdu, ya da ki, yəni başqa istiqamətdən gəliblər. Yəni biz yenidən mərkəzi istiqamətə qayıdırıq. Əziz izləyicilər, mən canlı yayımı burada bitirirəm. Əgər zəruri nəsə olsa, təzədən canlı yayıma keçəcəm.